Ermənistanın Diversiya Kəşfiyyat Qrupunun komandiri əsir götürüldü. Avqustun 23-də saat 05:45 radələrində cəbhənin Göranboy rayonu istiqamətində Ermənistan Silahlı Qüvvələrinin Diversiya Kəşfiyyat Qrupu təxribat törətməyə cəhd göstərib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilir ki, cəbhənin bu istiqamətində yerləşən Azərbaycan ordusunun bölmələri tərəfindən görülən qəti tədbirlər nəticəsində düşmən itki verərək geri çəkilməyə məcbur edilib. Döyüş zamanı erməni diversiya qrupunun komandiri ilkin dindirməyə görə baş leytinant Gurgin Alberyan əsir götürülüb. Bir daha bildiririk ki, cəbhədə vəziyyətin gərginləşməsinə görə bütün məsuliyyət bilavasitə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür deyə məlumatda qeyd olunur.